يېرۇسالېم دۇنيانىڭ كونا يارىسى يەنە قانىدى. دوستلار بىر نەچچە كۈندىن بۇيان مۇشۇ يېرۇسالېمدا يەھۇدىلار بىلەن ئەرەبلەرنىڭ يەنى ئىسرائىلىيە بىلەن پەلەستىن ئىككى تەرەپنىڭ قانلىق توقۇنۇشلار يۈز بېرىۋاتىدۇ. دوستلار بۈگۈن مۇشۇ توغرىسىدا ۋە باشقا بىر نەچچە تېما توغرىسىدا سىلەرگە خەۋەر سۆزلەپ بەرسەم. ئەسسالامۇ ئەلەيكۇم دوستلار، ياخشىمىسىلەر؟ بۈگۈنكى غەرب كۆزلۈكىگە كەلگىنىڭلارنى قىزغىن قارشى ئالىمەن. بۈگۈن 5 ئاينىڭ 12 كۈنى. YouTube'dan garip gözlük deb Uyghurcha izlep benim YouTube kanalıma müştür buluşmalarını, Twitter'dan ya dostum deb İngilizce izlep bana ergişmalarını ümit kılmen. Garip gözlük kanalımızın ki kanal ezalıq sahipsi içildi, benim kanalıma ezal bulup videolarını en baldur ve eylansız gözlükler buldu. Ondak olsa bugün temlerini resmeyi başlayalım. Aldı bilen gördüğümüz otur şerik haberleri. Bana İsrail'e, Gaza, iki tarafınki, yani İsrail'e ve Palestine'in iki tarafınki otursudaki bu her bir tokunuşla mana 5-nji kuniga qadam qo'ydi. Bu to'qnashuv sababidan o'lganlarning soni bugun atigandan boshlab hisoblasak 38 aylanga yetibdi. Bularning 35-i Gaza tarafidan, ya'ni Falastin tarafidan, 3 aylan mana Isroil tarafidan o'lganlar ekan. Bu to'qnashuvningki boshlanishiniki sababi shu mana Yerusalimda mana bir necha arab oilalikni bularni qan nima sababdan bo'lgan, bularni haydab chiqarmoqchi bo'lgan, bularning uyidan mush sababdan to'qinish paydo bo'lib, mana bu to'qinish bara-bara avjiga chiqib, hozir mana Gaza tarafidan to'xtamay Isroilga raketa aytibotdi. Isroil tarafi o'zlarininki jang kurash aeroplanlarini chiqarib, mana Gazani bombardimon qilyapti. Men bir video ko'rdim, bir bomba bilan bir butun binoni xuddi kon binolarni portlatib pachaqlab o'tganga o'xshash o'shandoq pachaqlab o'tdi. Buning ichida odam bormi yo'q, buni xabar aniq emas. Lekin nima degan bo'lsin, mana Gaza tarafidan 35 odam o'libdi, bularning orasida oz deganda 10 aylan kichik bolalar ekan. Bu Isroil bilan Falastin men tunugun degandek, men ismini bilsam, hatto mening otam opamlar ismini bilsa, bular urush qilib o'tibdi ekan, to'qinish qilib o'tibdi ekan. Hozirgacha bu masala hal bo'lmayapti. Meningcha yaqin kelgusida bu masala tixi hal bo'lishning usuli yo'q. Demak, bu meningcha bu bütün dünyanınki konu yarısı. Bu yarını tigidin davalaş usulü yok. Bunu fakat nemi çaplap koyuyordu. Bendeyt çaplap koyuyordu. Bu bendeyt bununki sellem azaz sakaytanmaydı. Onun üstüge boşundak vekala sebep tüpeldiğin yani kaydıdın kan tükülüş işleri buluyordu. Tünü gün yanıma İsrailiyeninki Lod digenmiş o Tel Aviv'nin yenideki bir küçük bir şehirde bu şehrinki 3'ten 2'si Yahudiler, 3'ten 1'si Ereblerken 77 bin şehir, nopos var şehrin. Bularınki şu Erep noposları kalem kançılık çıkarıp, urçap kılıp, nurgun maşillan köydürüttü, nurgun dukallarını buzunculuk kıptı, nurgun bularınki mescidleri okşap içinden sinigalları gımı hücum kıptı. Şunu olan bu şehirde İsrail tarafından ciddi alet yürgüzüptü. Bu şehir gibi marakita düşüp bu şehrin iki kadem ölge okşaydı. Uşu hazırkı mezgilde Palestin bilen İsrailiyaninki tinçlik nemisiga tosqonlik qilayotgan ishlarning birisi Hamas degan bu tashkilotdir. Hamas degan bu tashkilotni xalqaradan terrorchilik tashkilot deb e'tirof qildi. Men bu tashkilot to'g'riliq ochib tushunib ketmayman. Zodi terrorchimi yo bular o'zlarining erkinlik uchun hujum qildi, kurash qildiganlarmi, buniga aniq bir narsa deb beramayman. Lekin mening bildiğim bu tashkilot shu İsrailiyani putlay gumran qilish xaritadan o'chirib tashlash, yahudlarni o'ltirish qatorliq mushlar so'zlarini o'zlariniki to'r betida aniq chiqargan ekan. Demak, bularning maqsadi nihoyat aniq Isroilga tishtirnig'icha o'yish bo'la. Bular hozir Falastinningki siyosiy jihatdan nurg'un kontrol qilyapti. Bular Falastinningki nimasida bor, parlamentida bor yoki hukumatida bor bularniki nimasi. Shundan bo'lganda Falastinning hukumati bilan Isroilning hukumatiniki tinchlik suhbat o'tkazish ehtimoli intayin tuan. Qarshi taraf Isroilni o'ldirmang desa, bular hargiz suhbatlashimiz deb kelmaydi. Shunga balkim shu Falastin Isroil munosabatini yaxshilashningki tunchi qadami Hamasni siyosiy jihatdan chetga qiqish, balkim bu bir chiqish yo'li bo'lishi mumkin. Bu mening shaxsiy ko'z qarashim. İsrail tarafından mı özlerininki şu hava hücumu jarayonida Hamasninki yukarı derecelik bir harbiy amaldarlığı öltüye geldikini elan kıptı. Demek bu İsrailiyaninki bevasita hücum kılış nimesi nişanı Hamasninki adamları, ama
İsrail Palestinninki Hamasninki hujum qilish nishoni bo'lsa, Isroilninki oddiy buxralar. Hech bo'lmaganda bu qitimlik to'qunishlar shunda bo'libdi. Do'stlar deyishinglar mumkin, Isroil Palestinni besib olgan u bu deb bundoq surishtirib kelsak, buningki tarixi bek uzun, bu jidal majro, qon to'kilgan qonlar bu bek murakkab. Buni o'zim tushunib bo'lmayman, tushunadigan odam bormi yo'q buningimi biraz digil demak nayti tas. Chunki bularning orasidagi uch adovat bek cho'nqur bek uzun tarix ega. Buni g'izot biraz digil bo'lmaydi. Faqat lekin bu rayon tinchlikqa erishimiz deydigan cho'qim Amerikadagi davlatlar intayin qattiq qo'l bilan qo'l tiqib ikki tarafni bostirib, bularni majburlab suhbatlashish ustiliga akilish kerak. Bunda bo'lmasa meningcha buni to'qinish davomlashaverdi. Dostlar, isimler buluş mümkün. Şu Prezident Trump devrinde İsrail'e bilen Arab Birleşme Halpiliki Marrakeş ve Bahreyn diye bir neçe devletle tinçlik kilişim namısı tüzgen. Ama şu bir neçe gündeki tokunuştun kiyen bu devletle intayın çok besin kuşturup İsrail'e eyipleşke besin kuşturup atıdı. Demiş ki dikinden durgun Arab devletleri Palestin tarafı tuturup kep kıldı. Şuna hazır, ötke ile İsrail'e bilen münasibeti yakışılgan bu bir neçe devlet hazır. İntayın qiyin ahvalı qayıp qaldı desəkim buldu. Ma diplomatiya cəhətdə. Tövəndə bir neçə Xitay qarşı xəbərlərin görəyli, aldı bilən gördüyümüz bugün küllükdə BDT-də Amerika, Germaniya, Angliyanın başlığıdır ki, biz vətən, bizdən vətən doğruluq, biz uyğurlar doğruluq, məxsus kişilik hüquq yığını açıdı. Tünə gündün, bugün dün Xitay Muşu cəhətdə hər qaiz dövlətləgə xəbər əvətib, yəni bir qıtım xəbər əvətib, bu yığın qatnaşmaqlar, bu yığın digən pütdülləy yalğancılıq üstüqə qurulğan eyibləşlər üçün tərbirin içilib adıdı. Bulanın ki, bir GPB mənə aitə açıqın kəltirdi. Bulanın digini bu iç boğanda, bulanın sözdəki atalmış Şincan, yəni bizdən vətən tarixdən buyan bunçilik güldünüb, bunçilik tərəqi qılıb, bunçilik tinişlik içində yaşayıp baxmabdik. Bulanın köz qarışı bu iç boğanda neçə milyon adamını, uyğurunu və qazaq və başqa qeyrəndaş millətlərini solab qoysa, öldürdüğən adamını öldürsə, bizdən mənitimizin yoxdumuz desə, bizdən ayarlarımızda tuğmaz qıb qoysa, bulanın köz qarışları bu iç boğanda bu intayın güzəl bir məzgilkən. Bizdənki atılmış Women Şincan Xaudifan, bizdənki atılmış bulanınki Şincan intayın güzəl dəvrə kiribdi. Yüzsüz ay valla. Qani zadı bu yığınının nimiz qandaq buldu, qandaq adamla qatnışdı, bizdən uyğurlardan qatnışqan vəkillər nimilən sözləydi, bunu mən əti xəvrin verməm. Xitayninki taşqışlar ministri və Belgiyaninki muavin baş vəziri, həm də taşqışlar ministri bilən sözləşibdi, bu cəriyanda bizdənki, bulanınki atılmış Şincan, yəni bizdən vətənin işləri arlaşmaqlar, bu bizdən işki işlərimiz, Hong Kongun işləri arlaşmaqlar dəbdi. Belgiya bilən Xitayninki, diplomatik münasibət oradan qaldıqdın ki, 50 yıllıq mı, 51 yıllıq mı bir xatir gün yıqılış qapdı. Şun müşcəyətdən bulu, Belgiyanın qoxudanqa ataydın sözləşkən oxşaydı. Belgiya tərəbdən, şu Xitayna münasibətin ait mühim uğrun qoymaz, o bu dəb mandan gəqibdi. Xitay tərəbdən bolsa, biz işqə arlaşmaqla, işqə arlaşmaqla, Belgiyanın ki, kərqallarına Xitay kirişgə yaxşı şərait hazırlaq verimiz dəbdi. Belgiya tərəbdən kişilik hüquq doğrusunda gəp açqanlıq iş bulmağından Fransiya agentliqinin bu xəbirdən Belgiyanın ki, Xitayın taşqışlar ministrindən sözləşkəndə kişilik hüquqını tılığa ağalıq doğrusunda yazmaqdır. Demək, bula kişilik hüquqını tılığa ammağan buluş mümkün. Demək, Xitay nadir muhabiyyətlik aldığa Belgiyanın ki, Belgiyanın ağızını itib qoydu edir səkmə oldu. Yəni bir xəbər. Xitay özününki 7-ci çıxdımlıq nopusunu çox təkçürüşünün nəticəsini axırı elan qıbdı. Bir ay keçikəndi ki, bulanın deyici bu iç boğanda Xitayının nopusu yenələm öz vətibdi. Bir neçə əbdi burun, Amerika tərəbdən Əngiliyədinki bir gizdi Xitayınınki Astrid'in çox başlıqlarınınki xəbərlərini iləb Xitayının nopusunun tüvəlləb gətgəlikini elan qıqın. Buna bula bir ay kəyindəki sürüb elan qılışını, nurğun sallıq məlumatını yağandı, yasıqan dinkin. Bula genə bizim nopusumuz tüvəlləb getmədi, nopusumuz örləvatı dedib, bəndaq yalğancılıqını çıxırıbdı. Xitayının nopusu azı 1 milyard 212 milyon kən. Bıraq mən tünəgin bir YouTube kanalının kinimisini ködüm. Bu sallıq məlumatının doğru çıxış üçün çoxum ötgəyli Xitaydın aran 270 min adam ölgən buluş şərt. Əgər 200 mindən hesablab çıxsa, aşında çıxıbdı.
Lekin burunqi yillarda, burundan burunqi yillarda Xitoyda har yili az deganda 800 million 8 milliondan 9 milliongacha odam öldü ekan. O'tgan yil esa aran 270 ming odam o'libdi. Do'stlar, buni bir hisoblab baqsalar, buni yog'anligi chinib qoldi. Xitoyningki bunday qilishining sababi birinchidan buning iqtisodiga ta'sir etkazishidan qo'rqdi, yana bir tarafdan bu Xitoyningki Alvast partiyasi, Xitoy kommunist partiyasining qurilganligining 100 yillik xotir yilisi, bundoq ularningki atalmış ulug' xotir kunlarida o'zlariningki nopozni to'lab ketishni hargiz xohlamaydi. Shuna bundoq yolg'onchilikni bular abaylik qildi. Bu bir tarafdan. Yana bir tarafdan shu Fransiya agentligi shu New York vaqt gazetasining ikki xabarini bu yerda qaytilab mush xabar to'g'riliq so'zlabdi. Bir tarafdan Xitoyningki boshqa barliq o'liklarda butun kuchi bilan Xitoylarningki ko'p tug'ishni, chaqaroq tug'ishni tashviq qilib o'tibdi. Ammo New York vaqtining yana bir vaqt gazetasining yana bir xabari bo'lsa, bizning vatanda 50 yoshdan tuvan musulmon ayollarningki majburiy tug'maslik qilish siyosatlarini keng ko'lamda yurgizayotganligini aniq qildi. Butunlay boshqa o'lkalarda ko'p tug'inglar deb ilhomlantirgan bo'lsa, bizning vatan kelganda musulmon ayollarni tug'maslikqa majburiy tug'maslikqa mushtun kuchayibdi. Bularningki maqsadini yorik vaqtga nihoyat aniq debdi. Bularning maqsadi mushu rayondan o'zlariningki bu hukmronligininki muqimligiga ta'sir yetkazadigan mushu omillardan birisi bo'lgan biz musulmonlarning, uyg'urlarning va boshqa qirindosh millatlarning nopozining ko'payib ketishini saqlash uchun mushlab bizningki nopozimizni majburiy azaytish uchun mushundoq ishlarni qo'llamayotganligini, ya'ni buning boshqina turmiga sulash, o'ltirish, ya'ni boshqa ishkirsizlik majburiy zavodlarga majburlab yutkab apirib qul qilib ishiltish mushundoq ishlar bilan shug'ullanib bizning nopozimizni, madaniyatimizni, nopoz qurilmamizni hammasini butunlay vayron qilib o'zlariningki razil maqsadiga yetmoqchi bo'lganligini bu to'g'riliq so'zlabdi. Tuanda yana bir necha hatto Xitoy qarshi xabarlarni ko'raylik. Oldi bilan ko'rdigimiz Tesla shirkiti shu Shanghaydagi Tesla zavodini texmi bir qadar kengaytirib qurish planini to'xtatganga o'xshaydi. Nima chiqdi deganda oldingi bir oydan buyon Tesla'ni nihoyat qattiq ayiblab jazolab ketdi. Mushu sababdan Tesla mush sababdan yana boshqa mushu Amerika bilan Xitoyniki munosabatlarning izchil nachorlashayotganligini ko'z tutib bular zavodini kengaytirib qurishni to'xtatgan bo'lishi mumkin. Bu meningcha Tesla'ningki yaqinqi bir necha yilning ichida Xitoydan butunlay chekinib chiqib ketishningki aniq bir belgisidir. Shundoq qilmasa bo'lmaydi. Chekinib chiqetmasa bular oxiri Xitoyningki nimasiga aylanib qoldi. Shaxsiy mulkiga, Xitoy Alvasti partiyasining shaxsiy mulkiga aylanib qoldi. Tuanda yana bir xabar. Oxford universitetiningki Oxford internet institutiningki 7 oylik tekshirish natijasining natijasiga qaraganda Xitoyningki shu Twitterda atalmış o'zininki Twitter qo'shinlarini ishlatib yolg'onchilik qilish orqali o'zining Twitterdagi ta'sir kuchini kuchaytirayotganligini buning natijasini tadqiq qilib chiqaribdi. Bularning natijasiga qaraganda Xitoyningki Twitterdagi, Facebookdagi nurg'ullagan diplomatlari bularningki o'sha Twitterningki oz deganda 10%, ko'p bo'lganda 50% bularningki tashviqoti yoki bo'lmasa bularningki Twitterisini qaytilab retweet qilish bularning 10%dan 50%gacha bizning yolg'onchi ekanligini bayqab chiqibdi. Demak, bular o'zlariningki yolg'on javdoq gaplarni o'zlari odam yollab qaytadan boshqalarga taqtish orqali shunday razil propaganda qilish maqsadiga yetganligini hozir Oxford universiteti rasmiy tekshirib tadqiq qilib natijasini chiqaribdi. Bularning yolg'onchiligini butunlay yiyibdi mana. Yana bir xabar. Germaniyadan BioNTech hozirgi yasirayotgan Xitoy virusining vaksinasini tadqiq qilib chiqqan bu Germaniyaning shirkati Xitoyda zavod qurib, Shanghayda zavod qurib, bu yerda Xitoyning ichi o'zidan Xitoy nimasiga qarshi vaksina yasaydiganligini bildiribdi. Ishkil tarafga foydaliq. Xitoy texnikaga erishdi va Germaniyaning bu shirkati pulga erishdi. Ishkil tarafga foydaliq. Bo'libmi Xitoydan bu virusni tajribaxonasidan chiqarib o'tib, oxirisida butun dunyoning ahvolini hozirgi ahvolga tushirib qo'yib, krizisdan foydalanib pul tepish Xitoy maqsadiga yetdi. Mayli iqtisodiy jihatdan, mayli diplomatiya, mayli siyosiy jihatdan bo'lsin, Xitoy o'zining maqsadiga yetdi.
dünyada 150 milyon adam yuqumlandı, 3.2 milyon adam öləmdi. Xitayının bunun bilan qarı yox dostlar. Xitayınki birdən bir məqsədi hüququnu müstəhkəmləş və pul tipiş. Germaniyanın məşnuğa ağışıb məğişi kişini nəhayət endişəyə saldı. Bu şundaq səbəblə tüpəldən Germaniyanın şirkətləri Xitay bilan zic iqtisadi münasibət ornatqanlıq tüpəldən Germaniya hazırgıca Xitayğa bolğan hərəkətləri ya kəyindi qaldı, ya eğir hərəkət qala bilməyətdi. Tüən yeni bir xəbər, şu Amerikanın Xitayda turuşluq şirkətlərininki birləşməsi Xitayğa özlərininki yıllıq dokladını çıxırıbdı. Bu dokladda Xitayınınki Amerika şirkətlərə, Xitayınınki yerlik şirkətlərə oxşaş adil muamil qilishini həm də şu Xitayınınki propaganda qılıb təşviq qılıb şu Amerika və başqa çətəl şirkətlərininki mallarını boykot qılış məşündəq hərəkətlərini ilhamlandırmaslıq kerakligini özlərinin bu cəhətdən intayın Ənsraydıqalıqı dəmdə bəlim cəhətdən tiyarlıq qoyduqalıqı nə etibdir. Bu soru sənət birləşməsinin ki, bu gəbləri Xitayga bir yeri kəmməkdir. Şuna bulamı, əgər muşundan qısanlar biz Xitaydan çəkinib gitiş qədəmlərimizi tüzültimiz, silənin ki, silənin mi, Xitayın mi, məlim cəhətdən bayqut qılımız da bundaq təhdid varsa, əqiqi əməli hərəkətlər bilən Xitaydan çəkinib çəkəsə, onun dikini Xitayını qoqutqılı buldu. Bu misal, gəb qalan bilən Xitayga ötməkdir hazır. Ondaq dostlar, bugün proqram məşəkçi bolsa, mənim YouTube kanalıma müştəri bolışını, kanalın əzalıq sahibizgə, əzabılışını, söz fikirlərini qaldırışını və başqa dost paralarlarına tarxıq qoyışını unutmalar. Dostlar, anılığına gəlmək xoş, aman bulunlar.